Salam, əziz izləyicilər, Soydaş proqramında xoş gördük sizləri. Soydaş proqramı öz ənənəsinə, yəni neçə illik ənənəsinə sadiq qalaraq, bugün də Azərbaycan davası haqqında, bütövlük davası haqqında, milli davamız haqqında danışacaq və bugün təbii ki, Azərbaycanın, yəni deməli, əsas gündəm məsələsi olan, bu günlər milli dava yolcularının əsas gündəm məsələsi olan Qərbi Azərbaycan, İrəvan Respublikasının yaranması məsələsini daha geniş aspektdən dəyərləndirməyə çalışacağıq. Verilişimizin qonaqları Bütöv Azərbaycan Hərəkatının sədri, filosof, alim Yasəmən Qarqoyunlu və təbii ki, tanınmış politoloq Əli Mustafayevdir. Əli bəy, xoş gördük. Elə, mənə elə gəlir ki, Yasəmən xanımla başlayaq. Çünki zaman-zaman biz Yasəmən xanımla bu bütövlük məsələsi ilə bağlı danışmışıq və təbii ki, Göyçə, Zəngəzur, İrəvan xanlığı dərdimizi də, acılarımızı da bölüşmüşük. Bu, birdən Qərbi Azərbaycan Respublikasının yaradılması haqqında hörmətli alimimiz, Ərciyəz Universitetinin professoru Qafar Çaxmalı təbii ki, onlayn şəkildə Respublikanın yaranması haqqında anons verdi və bu, cəmiyyətdə bir ajotaja da səbəb oldu. Bu, birdən yaranması haqqında mən düşünmürəm ki, birdən yaradı. Yenə təkrar edirəm, zaman-zaman biz də bu məsələ haqqında danışmışıq. Niyə lazım idi? Bəlkə bununla bağlı danışaq. Həm sizə sual verirəm, həm də Əli bəyə sual verirəm. Çox təşəkkür edirəm, Rüfət bəy. Birincisi, biz Qərbi Azərbaycan Respublikasını yaratmaqda 30 il gecikmişik. Çox gecikdik. Amma bu 30 ildə Qərbi Azərbaycanlılar özləri çoxlu təşkilatlar qurdular, birliklər qurdular, kitablar yazdılar, xəritələr çap elədilər. Amma davamız həm ölkə içi davaya çevrilmədi, həm də beynəlxalq bir davaya çevrilmədi. Bunun da səbəbləri var. Mən açıq danışmağı sevirəm. İndiyə qədər Qərbi Azərbaycan məsələsi bir klan, mafiya məsələsi kimi təqdim olunurdu. Və siz bilirsiniz, mən bir məqalə yazdım və dedim ki, Qərbi Azərbaycan məsələsi bir klan məsələsi deyil, bir bütöv Azərbaycan məsələsidir, milli davadır və Qərbi Azərbaycan bütöv Azərbaycanın bir parçasıdır. Güneyli də, quzeyli də, qərbli də, şərqli də vətənimizin hər bir bölgəsinin Qərbi Azərbaycan məsələsi davasıdır. Biz gecikdik, amma bu 30 ildə həm də bu düşüncə yetişə-yetişə gəldi. Əslində, birdən çıxmadı. Uzun zaman fikirlər formalaşdı, kitablar yazıldı, məqalələr yazıldı. Və bu günə qədər gəlib çıxdıq. Geciksək belə bunu yaratdıq. Çünki bunu yaratmaq bir zərurət idi. Ona görə ki, biz bütün dünyaya çatdırmalıyıq ki, indiyə ki, indi Ermənistan adlanan o torpaqlar bizim İrəvan xanlığının ərazisidir. Bu torpaqlarda ermənilər gəlmədir. Suriyadan, Livandan, İrandan, Anadoludan, Çar Nikolayın dövründən, Rus işğalları dönəmindən ta bugünə qədər ermənilər köçərək buraya gəlib və burada bir Ermənistan qurmağa cəhd ediblər, yerli türkləri isə soyqırma uğradıblar və deportasiya uğradıblar. Ermənistan tamamilə türklərdən boşaldılıb. Bəs bu insanlar hara getməlidir ki? O torpaqlar bizimdir. Və eyni zamanda 1922-ci ildə Ermənistan qurulanda, elə 1918-dən daşınaqların rəhbərliyi ilə 20-ci illərdən, 22-ci illərdən isə Bolşevik ermənilərin rəhbərliyi ilə Ermənistan qurulandan sonra biz o torpaqlarda Ermənistan adlı dövlətin vətəndaşlarıyıq. Bəs bizim hüquqlarımız, bəs niyə bizim hüquqlarımız gündəmə gəlmir və biz artıq deportasiya olunmuşuq, sürgün olunmuşuq və ona görə də bizim qurduğumuz respublikanın adı mühacirətdə gəlir. Mən elə ona toxunacaq idim ki, adətən dünyada analoqlar var. İndi Əli bəyə təbii ki, eyni sualla müraciət edəcəm. Məsələn, Tibetin sürgündə parlamenti var. Tibet, Çinin birisi Dalai Lama'nın rəhbərliyinə. Onlar uzun illərdir Çində sürgündə yaşadıqlarına görə Çin xaricində. Ona görə sürgündə parlament yaradıblar. Səhv etməsə, kürdlərin uzun illər belə bir parlament olub, Avropada fəaliyyət göstərib. Bizim soydaşlarımız Güney Azərbaycanlılar 2014-cü ildə böyük bir təşəbbüs irəli sürdülər. Mühacirətdə Güney Azərbaycan parlamenti və yaxud da sürgündə Güney Azərbaycan parlamenti adı altında. O da təəssüf ki, bir problem yaşadı. Ondan bağlı təbii ki, Yasəmən xanıma sual verəcəm. Mən istəyərdim ki, Əli bəy, sizdən soruşum. Zəhvrət haradan doğdu? Yasəmən xanım müəyyən qədər işarə elədi, 30 il gecikmiş, amma bugünün məhz zərurəti, çünki bir mənalı qarşılanmır. İndi onunla bağlı da
bu parlamentin yaranmasının apanetlerinin de fikirlerini ben çok istedim ki bugün burada müzakereye çıkarak. Evvela hem sizi hem de tamaşaçılarımızı salamlayıram. Mövzu aktualdır. Məşhur bir deyim var, deyir, uğurlarıma göre düşmanlarıma borçluyum. Bizim aslında bu yola çıkmağımızda en yaxşı örneği elə ermeniler özleri koyup ortaya. Demek olar ki, Azərbaycana, Qərb Azərbaycana aidət olmayan bir etnos zaman zaman, yəni son 200 ildə Rusiyanın himayəsi ilə gəlib burada məskunlaşıb və bu azmış kimi hələ Azərbaycanın qalan hissəsini iddia edir. Gəncəyə də, Naxçıvana da, hətta Bakıya belə iddia edir. Amma təsəvvür edin, min illər boyu yaşadığımız bu torpaqlar, bu vətənin bir hissəsi, böyük Azərbaycanın əhəmiyyətli bir hissəsi, böyük kültürü, mədəniyyəti olan bir hissəsi, nə mənsub olan insanlar səsini çıxartmır. Oradan qovulur, təqib olunur. Bu, təsəvvür edin, 200 il ərzində baş verir. Bəzən 48-ci il, bilirsiniz ki, 1947-ci ilin 23 dekabrında SSR-nin belə bir qərarı olur. Deməli, Kür Araz Ovalığında, yəni bu Azərbaycanın Muğan deyilən hissəsində pambıq əkinçiliyi bəhanəsi ilə 100 mindən artıq, 100 mindən artıq, bəli, Azərbaycan türkü indiki Ermənistan ərazisindən, yəni qədim İrəvan xanlığı ərazisindən köçürülür. Amma bu əslində köç onda başlamamışdı ki. Bu 1828-ci ildən başlayıbdı. Bu 1905-ci il qırğınında olubdu. Bir məsələn, yaşlı adamlar həmişə deyərdilər ki, qaça-qaç. Bir neçə dəfə qaça-qaç olubdu. Və yəni insanlar öz tarixi vətənlərindən təsəvvür didərgin düşürür. Varı dövləti dağılır, məhv edilir, böyük itkilərə məruz qalırlar və sonra da heç nə olmamış kimi hamı susur. Bu son dərəcə dünyada həqiqətən analoq olmayan bir şeydir ki, bir xalq genosid yaşayır. 100 il boyu zaman-zaman qovulur, öldürülür, uzaqlaşdırılır, incidilir və heç kim də səsini çıxartmır. Sanki bu belə olmalıymış kimi. Kim ara qovurlarsa ora gedir. Artıq yaddaşı da. Bugün Qərbi Azərbaycan türklərinin düz əhəmiyyətli bir səsi Azərbaycana gəlib. Ancaq təkcə Azərbaycan getməyib ki. Bəlkə milyondan artıq Azərbaycan türkü bugün Anadoluya köçüb, Cənuba köçüb, Güneyə köçüb, Qazaxıstana, Orta Asiya sürgün olunub, Rusiya sürgün olunub. İndi bu son vaxtlar biraz bu əlaqələr yarananda bu məsələ belə deyək də, bu qalxandan sonra bəlli olur ki, demək olar ki, dünyanın hər bir yerinə Qərbi Azərbaycan türkləri səpələnib. Bunlar milyonlarla, bəlkə də 4-5 milyondan artıq insan səpələnib. Və bugünə qədər bunların səssiz qalması özü əslində absurddur. Ona görə də deməyim odur ki, yəni bunun üçün çox, bəli, Yasəmən xanım, mən o fikrinə razıyam ki, 30 il, bəlkə də 30 il yox, 100 il yubanmışıq. Bəlkə də 200 il yubanmışıq. Əslində bu xalqın öz tarixi vətənindən çıxarılmasına heç kimin haqqı yoxdur. Yəni, birinci günlə etiraz etmək lazım idi ki, kimsə Erməniyə burada bir dövlət qurmaq istəyirsə, insanlar burada öz vətənindən çıxarılmalıdırmı? Mən bir misal deyim, bugün İsrailə bütün dünya qınıyır da Fələstin məsələsində. Amma heç olmasa, Yahudilər gəlib İsrail dövləti quranda orada yaşayan ərəbləri oradan çıxartmadılar ki. Yəni, onların da bir toplum olaraq, bir etnos olaraq haqqını tanıdılar. Bugün İsraildə də ki, Fələstin və Yahudi xalqı iç-içə yaşayır, bir yerdə yaşayır. Amma ermənilər təsəvvür edin ki, təkcə bura sahiblənmədilər. Həm də burada yaşayan insanları genosid etdilər, qovdular, monoetnik bir dövlət yaratdılar. Və daha da pis oldu ki, üzr istəyirəm o tamaşaçılardan da, yəni bu millətin əxlaqı, mənəviyyatı o qədər qüsurludur ki, həm də bunu ağlaya-ağlaya etdi. Özündən bir əzabkeş obrazı düzəldə-düzəldə etdi. Genosid edir də özünü genosid edilmiş millət kimi dünya sırıdır. Beynəlxalq dəstək qazanmalıdan. Çox təəssüf, çox təəssüf və əslində bu dünyanın gözü qarşısında baş verdi. Bu dünyanın böyük güclərinin həyata keçirdiyi bir köçü idi. Düzdür, bu köç Rusiya tapşırılmışdı. Erməni köçünün Qafqaza gəlişini, burada dövlət formasını çevirməsinin operatoru Rusiya idi. Amma hər halda böyük güclər, təəssüf ki, ingilislər, fransızlar, yəni dünyanın bu böyük millətləri də burada bir erməni dövləti yaradılmasının bu projenin müəllifləridir. Ona görə də, yəni bizim o hər zaman təkrar-təkrar inandırmağa çalışırıq ki, o buralar bizim tarixi torpağımızdır. Onlar özləri çox gözəl bilir. Ona görə də tarixi çatdırmaq deyil, tarixi yaratmaq lazımdır. Əlbə, elə sizlə davam eləmək istəyirəm, Yasəmən xanım, mən sizə xüsus sualım olacaq. Bax, bu onlayn şəkildə 9 mayda elan edildi və biz uğurlar dilədik. Bax, birdən-birə məhz bu günlərdən dünyanın qlobal şəkildə koronavirusla mübarizə dönəmidir. Hətta bununla bağlı da dedilər ki, nəyə görə məhz bu dönəmdə elan edildi. Bəli, gecikmişik. 30 il yox siz demişkən, bir əsr gecikmişik. Bəlkə 1828-ci ildə, səhv etmirəmsə, 28-ci ilin mart ayında idi. İkinci Nikolayın əmrinə erməni dövləti yaradıldı.
təxminən 20 ilə yaxın sonra quberniyaya çevrildim. Sonra İrəvan gibi böyle. İrəvan quberniyasına çevrildim. Yəni bu məsələ olduğu bir şəraitdə yaradıldı və sizin orada təmsilçiliyiniz hansı şəkildə oldu və orada idarə heyəti formalaşır, təşkilat. Biraz da mənə qəribə gəldi ki, həm idarə heyəti var, həm təşkilat komitəsi var. Bu məsələləri biraz mən istəyərdim sizdən eşidək, sonra başqa sualdan Yasəmən xanımla eşitmək. Aydındır. Mən bir başdan bir şey deyim ki, yəni dövlət qurmaq təcrübəsi azdır. Əslində bu insanlarımız, siyasi, ictimai statusda olan insanlar, bu ideyanın müəllifləri müəyyən təşkilatlar yaradıblar. Amma dövlət quruculuğu necə başlamaq? Yəni təbii ki, burada müəyyən təbəddülatlar ola bilər, anlaşılmazlıqlar ola bilər. Ümid edirəm ki, bunlar tədricən aradan qalxacaqdır. Yəni Yasəmən xanımın o ideyasını bölüşürəm ki, buna Qərbi Azərbaycan Türklərinin problemi olaraq baxmaq lazım deyil. Bu, Türk millətinin problemi olaraq baxmaq lazımdır və bütün Azərbaycan kontekstində baxmaq lazımdır. Ona görə də bugün yaranan Qərbi Azərbaycan Respublikası yalnız Qərbi Azərbaycanla olan insanların, türklərin deyil, bütün Azərbaycan xalqının problemidir. Yəni, bütün Azərbaycan xalqı bu davaya sahib çıxmalıdır. O cümlədən də mənə də təklif olanda mən də hesab etdiyim ki, bir vətəndaş olaraq, bu millətin bir sıravi şəxsi nəfəri olaraq mən də bu davada olmalıyam və öz bacardığım töhfəni verməliyəm. O ki, qaldı nəhs indi niyə çıxması? Əslində, bu doğrudan da uzun illər belə deyək də, bu o için gəlibdir. İnsanların içində bu olubdur. Axtarışlar olubdur. Müəyyən təşkilatlar olubdur, amma bunlar pərakəndə formada olub. Amma nəhayət, bugün belə deyək də, məşhur bir deyək ki, o ideya Marksın bir ifadəsi var da, deyir o ideya kütlələrə yələndikdə dönüb maddi qüvvə olur. Yəni uzun illər bu ideya xalqın arasında danışılıb, tartışılıb, bir zümzümə formasında gəlib və bugün artıq bir formada ortaya çıxdı. Və burada önəmli olan bu ideyanı ortaya çıxaranlar deyil, bu ideyanın özüdür. Ola bilsin ki, bugün bu təşkilatı aparanlar, bu zəhməti özlərinə götürən insanlar bir müddətdən sonra çəkilib gedib öz işləri ilə məşğul olacaq. Alim gedib öz alimliyi ilə məşğul olacaq. Yəni, sırf təsadüfüdür də may ayında ortaya çıxması zaman olaraq. Tamamilə mən də düşünürəm ki, bu bir bəli. Sadəcə olaraq, amma burada önəmli olan nədir? Önəmləz, xüsusilə mən son vaxtlar dostlarla maraqlandım, bir maraqlı faktı mənə qeyd elədilər ki, erməni saytları bu məsələni dartışır, çox ciddi, narahatçılıqla, əndişə ilə dartışırlar və xüsusilə onları nə narahat edir? Deyirlər ki, bu təşəbbüsün müəllifi xalqdan gəlir. Bunları ən çox qorxduran xalqdır. Mən uzun illər onu deyirdim dostlarımıza. Yəni bizim ictimai-siyasi həyatda müəyyən qədər müzakirələr zaman hər zaman deyirdim ki, çox vacib olan xalqın meydana çıxmasıdır. Xalq o aktyordur ki, ən böyük aktyordur. Xalqı ələ almaq, qorxutmaq, yoldan çaşdırmaq, azdırmaq, səhv etməyə məcbur etmək mümkün deyil. Bugün əslində bu məsələnin, bu ideyanın ortaya çıxması Azərbaycan xalqının artıq öz taleyinə sahiblənməsinin bir faktoru kimi ortaya çıxır. Gerçəkdə, biz zaman bunun üzərində təhkid etmişik ki, bu hər bir ideyaya nəyə görə işarə etdim, sizin də ideyaya üzərində fokuslandı fikriniz. Belə Yasəmən xanımın sualını da bununla bağlı vermək istəyirdim ki, zaman-zaman xalqın içərisindən formalaşan ideyaların aqibəti, təbii ki, mənim məsələn son illərdə Güney Azərbaycan parlamenti xalqın içərisindən formalaşdı. Xalq, deməli, Güney Azərbaycanın sürgündə yaşayan milli fəalları toplandılar, 5 nəfər, 10 nəfər, 20 nəfər, 50 nəfər indi bununla bağlı qərar verdilər. Amma onların koordinasiyası hər biri müstəqil olduğuna görə və arxalarında dövlət dayanmadığına görə o ideya deməzdim, o addım fiyaskoya uğradı. İdeyalar təbii ki, fiyaskoya uğraması milli problemə çevrilə bilər. Siz necə düşünürsünüz, Yasəmən xanım? Bu ideya Güney Azərbaycan parlamentinin tarixini yaşaya bilər mi? Yaşamamaqlığından ötürü nə etmək lazımdır? Çox təşəkkür edirəm. Güney Azərbaycanın mühacir parlamentinin, hökumətinin yaranması ideyası fiyaskoya uğramayıb. İdeya var, amma müəyyən zaman çərçivəsində addım, indi birinci addım fiyaskoya uğrayıb, amma millət daim irəli gedir. Proses gedir. İkinci, üçüncü, o bir gün hökumət inşallah nəticələnəcək. Qərb Azərbaycan mühacir hökumətinin yaradılması fiyaskoya uğramayacaq. İnşallah. Çünki Əli bəy çox haqlı olaraq qeyd etdi. Bu, şəxslərin deyil, millətin, xalqın davasıdır. Xalq özü onu aparacaq. Bugün mən gücüm çatır, orada varam və bir xidmət edirəm. Amma sabah məni əvəzləyən daha güclü bir insanımız, vətəndaşımız gəlib bu işi davam etdirəcək.
Ama fiyaskoya uğramaması için ve uğratmamak için hökmən Azerbaycan devleti, Azerbaycan hakimiyyeti, eləcə də Türkiye devleti, Türkiye hakimiyyeti bu ideyanın arkasında durup bunu dəstəkləməlidir. Çünkü vaxtıyla 18-ci ildə Daşnak liderlerinden biri yazırdı ki, bircə dənə də erməninin yaşamadığı Böyük Azerbaycan biz necə quracaq? Bircə dənə erməninin belə yaşamadığı Qara Dəniz və Xəzər arası, Aralıq Dəniz arası Böyük Ermənistanı biz necə quracaq? Bircə erməninin yaşamadığı bu coğrafyanı etnik təmizləməyə və soyqırma məruz qoydular və erməni dövləti yaşatdılar. Qurdular. Ama oradan kaçan insanlar var, oradan qovulmuş insanlar var. Hamımız Ermənistan vətəndaşıyıq. Şəxsən mən Ermənistan vətəndaşı olmuşam, Ermənistanda doğulmuşam. Əgər oradan qovulmuş insanlar varsa, o insanları təşkilatlandıraraq, dəstəkləyərək Türkiyə dövləti və Azərbaycan dövləti, eləcə də prezidentlər, Rəcəb Tayyip Erdoğan və İlham Əliyev bu mühacirətdəki Qərb Azərbaycan hökumətinə dövlət dəstəyini verməlidirlər, siyasi dəstəyini verməlidirlər. Mən çox real baxıram. Ona görə ki, Qərbi Azərbaycan mühacir hökuməti qurulduqdan dərhal sonra 29,8 min kvadrat kilometrlik Azərbaycan torpaqları üzərində qurulmuş erməni məsələsini beynəlxalq gündəmə daşıyacaq. Bu dövlətin Azərbaycan torpaqları hesabına qurulduğunu gündəmə gətirəcək. Eyni zamanda oradan qovulmuş insanların evlərimiz, abidələrimiz, körpülərimiz, kəndlərimiz hələ yerində qalır. Bütün o şəkillər, toponimlər, onları beynəlxalq aləmə, dünyaya yayacaq və biz oraya qayıtmalıyıq. Qərbi Azərbaycan mühacir dövlətinin bir nömrəli işi oradan qovulmuş vətəndaşların oraya qayıdaraq Ermənistanda özlərinə məxsus status əldə etmələri olmalıdır. Niyə İlham Əliyev və niyə Rəcəb Tayyip Erdoğan və yaxud da Türkiyə siyasi partiyaları, Türkiyə dövləti, Azərbaycan dövləti bunu dəstəkləməlidir. Çünki biz bunu etməsək Naxçıvana, Gəncəyə, Bakıya, Türkiyənin Şərqi Anadolu bölgəsinə, Qars, Van, İğdır bölgəsinə ərazi iddiası irəli sürürlər. Və axı elə ermənilər özləri, ermənilərin həmişə yazdım, ermənilərin bir haydat proqramı. O haydat proqramının tərkib hissəsi olaraq bir 4T proqramı var. Haydat proqramı nədir? Doktrindir. Hərbi və siyasi ideoloji doktrindir. Ermənilər bütün dünyaya yayıblar ki, Ermənistan, Azərbaycan və Türkiyə arasında bölünüb. Amma indi Şərqi Ermənistan, Azərbaycan torpağı üstündə qurulan Ermənistana Şərqi Ermənistan deyirlər. Şərqi Ermənistan müstəqilliyini elan edib, İndi qalıb Türkiyə içərisindəki Qərbi Ermənistan. Erməni xalqı parçalanmış xalqdır. Şərqi Ermənistanla Qərbi Ermənistan birləşməlidir. Şərqi Ermənistanla Qərbi Ermənistanı birləşdirən Qurs ərazidə Naxçıvandır. Və onlar indi Naxçıvana və Qərbi Ermənistana ərazi, Qərbi Ermənistan adlanmış Şərqi Anadolu ərazilərinə ərazi iddiası verir. Yəni siz deyirsiniz ki, Qərbi Azərbaycan Respublikasının elan olunması onların o tezisi də antitezisdir. Tezisə qarşı antitezisdir, savaşa qarşı savaşdır. Eyni zamanda ermənilər artıq Türkiyə ərazilərinə iddia etmək üçün onlar da Qərbi Ermənistan mühacir hökuməti qurublar. Çox gözəl. Deməli, mən istəyərdim ki, bu sualı sizdən eşidim, cavabını eşidim. Mən baxdım təşəbbüs qrupunun da heyətin üzvlərinə. Yaxşıdır ki, Qərbi Azərbaycan kökənli olmayan alimlərin orada iştirakı təmin olunub. Yəni bu təqdir olması halıdır. Aydınlıq. Amma bir məsələ var ki, orada indi Əli bəy də təbii ondan bağlı soruşacağam. Niyə Türkiyədə indi Qərbi Azərbaycan deyirik, İrəvan xanlığından əksəriyyət bura köçmək ki, 8-ci ildən öncə nə qədər deportasiyalar olub? Bax, bugün Qars, Ərdahan, İğdır bölgəsində nə qədər İrəvan kökənli, Qaraqoyunlu tayfasının olan insanlar necə? Onların orada mən görmədim. Rüfət bəy, özür istəyirəm. Rüfət bəy, baxın, Qərbi Azərbaycan mühacir hökumətinin bu elan olunan tərkibi müvəqqəti tərkibdir. Biz hələ təzəcə başlayırıq və təzəcə təşkilatlanmaq. Təşəbbüs etmə anlamında. Təşəbbüs etmə anlamında. Bu şəxslər dəyişəcəklər. Çox güman ki, bu təşəbbüs qrupu bütün Qərbi Azərbaycandan qovulmuş, dünyanın hər yerinə səpələnmiş insanlarla əlaqə quracaq və biz böyük bir qurultaya gedəcəyik.
Qərbi Azərbaycan, mühacir Qərbi Azərbaycan hökumətinin təmsilçilərini o qurultay seçəcək. Biz hələ ki o hökumətin ciddi təmsilçiləri deyilik. Amma birinci aşama, birinci mərhələni qurultaya qədər aparan bir ekibik. Bu birinci məsələ. İkinci məsələ, Qərbi Azərbaycan mühacir hökuməti bütün dünyada erməni tarixi, Ermənistan tarixi ilə bağlı yazan alimlər var. Azərbaycanda da əslən Qərbi Azərbaycandan olmasa belə, amma Qərbi Azərbaycan məsələlərinə bağlı yazan alimlər. Bir də bütövlük düşüncəsində iqtidadı olur. Bəli, biz belə eləyək, biz yəqin ki, bu mühacir hökumətin tərkibində bir komissiya yaradacaq, araşdırma komissiyası, strateji araşdırma, elm komissiyası və bütün bu yönümdə yazan alimləri oraya toplayacaq və bütün dünyada, Rusiyada, Fransada, Amerikada, özəlliklə ATƏT-ə rəhbərliyə edən, Minsk qrupuna rəhbərliyə edən ölkələrdə böyük konferanslar keçirəcək və biz Qərbi Azərbaycan məsələsinin beynəlxalq problemə çevrilməsinə çalışacaq. Bir zaman önəmli olan budur. Əbülfəz bəy Qarabağın yolu Təbrizdən keçirdi, amma indi zaman göstərir ki, Qarabağın yolu həm də Göyçədən, Zəngəzurdan, İrəvandan keçir. Biz o məsələnin üstünə getməsək, təbii ki, Qarabağ məsələsini uğur qazanmamız mümkün deyil. Mən o sualı cavablandırayım. Bir ifadə var da, deyir ki, başlamaq üçün mükəmməl olmaq lazım deyil. Mükəmməl olmaq üçün başlamaq lazımdır. Biz əslində, bəli, təşəbbüs başlanıbdır. İdeya uzun müddət insanların içərisində olubdur. Hər bir başlanğıc əlbəttə, bir, belə deyək də, azdan başlayır və tədricən güc toplayır. Yasəmin xanımın da haqlı olaraq qeyd elədiyi kimi, xüsusilə ki, bu pandemiya şəraitində, təbii ki, məlumatlı insanların heç də hamısı məlumatlı deyil. Bəli, bəli, əslində mütləq başlamaq lazımdır. Bizim o vaxtı ilə bir sözümüz vardı, deyirdi ki, bu yuxarılar xəbər tutmamış, bu xeyirli işi başlayaq. Bilsələr qarşısını alacaqlar, mani olacaqlar. İndi də təəssüf ki, etiraf eləmək lazımdır. Erməni gücü sadə güc deyil. Bizim əslində çox güclü bir rəqibimiz var. Bizim samballı bir düşmənimiz var. Və biz o düşmənə layiqli cavab vermək üçün mütləq bu mücadilələri yaşamalıyıq. Əlbəy, yer gəlmişkən yuxarılar dediniz. Son günlər deputat Əzizəl Əkbərli müsahibəsini oxudum. Yəni, Qərbi Azərbaycan parlamentinin yaranması ilə bağlı. Əziz bəy deyir ki, bu ideya əvvəl ilk müsahibəsində demişdi ki, hökumət elan etməklə bu olmur. Yəni, biraz pesimist yanaşmışdı. Təbii ki, o da deputatdır, ki, qaçqınlar cəmiyyətinin sədridir. Amma niyə əvvəla qoşulmaması mənim üçün sual doğurur? İndi yəqin ki, bu suala siz cavab verə bilməz. Yox, cavab verə bilərəm. Çox gözəl. Bir də orada bir məsələ var ki, çox maraqlıdır əslində. Məsələnin qoyuluşunda bir itham da var ki, məhz bugün ölkədə islahatlar keçiriləndə bunu niyə atırlar ortalığa? Çox gözəl. Sözünüzü absurd göründü, amma mən istəyərdim... İcazə verin, mən ona bir aydınlıq gətirəyim. Əslində, bugün Azərbaycanda islahatlar təşəbbüsü çox yaxşıdır. Bu islahatlar təşəbbüsü həm deyilə Qərbi Azərbaycanla bağlı işlərin başlanmasına da bir əslində bir mesajdır, bu yaxşıdır. İkinci, Əziz bəy qeyd elədiniz. O, təbii ki, bu Qərbi Azərbaycan problemi ilə uzun illər məşğul olubdur. Bildiyim qədər də çox faydalı xidmətləri var. Ondan başqa Köçəri bəy məşğul olubdur, Rizvan bəy məşğul olubdur. Mən hesab edirəm ki, bu bəylərin xidmətləri qiymətləndirilməlidir və onlara təşəkkür edirəm öz adımdan, dostlarımın adımdan. Bəli, Fürdün müəllimin, Eldar bəyin və s. Demək o ki, yəni bu istiqamətdə, bu uğurda mübarizə aparan, çalışan insanların zəhmətini biz qiymətləndiririk. Ancaq əslində indi yeni bir dönəm başlayır, yeni bir aşama başlayır. Bu dönəmdə də təbii ki, o bir qədər də bu, siz demiş, birdən başladığına görə hələ birdən-birə bu insanların hamısının, o bəlkə də məlumatının olmaması və s. bu cürə fikirlərin meydana çıxmasına səbəb olur. Mən düşünürəm ki, zaman içində bunlar həll olacaq. Və hesab edirəm ki, bu insanların hamısı çox dəyərli insanlardır. Bu ideyaya qoşulacaqlar və bu ideyaya çox önəmli töhfə verəcəklər. Bu əslində bir nəfərin, üç nəfərin, beş nəfərin problemi deyil. Bu heç hətta Qərbi Azərbaycan türklərinin belə problemi deyil. Bu Azərbaycan xalqının, Azərbaycan türklərinin problemidir. Bu əslində böyük türk dünyasının problemidir. Yəni Yasəmən xanım qeyd elədi. Biz əslində hazırlaşırıq artıq. Yəqin ki, Azərbaycan Respublikasının prezidentinə, Türkiyə Respublikasının prezidentinə rəsmi müraciətlərimiz artıq o sənədlər hazırlanır. Göndərəcəyin. Bu yalnız millətin deyil, həm də bu iki dövlətin problemlərini önləməkdir. Ermənilər uzun illərdir dünyada yalancı, saxta bir soyqırımla Türkiyə üçün məhər az mı problemlər yaradıblar?
Və yaxud Azərbaycan dövlətinə az mı problem yaradıblar? Azərbaycan bugün 20%-dən artığı işğal altındadır. Həmin o erməni faşizminin burada törətdiyi, Qərb Azərbaycanda törətdiyi, Güneydə törətdiyi, Anadolu'da törətdiyi o cinayətlər ki var, hansı ki biz onları açıb ağartmamışıq, dünya ictimaiyyətinə yaymamışıq. Bugün artıq bu şeylərə bir son de, bir bəsdir deyən, bir dur demək məqamıdır. Bu baxımdan bizim təşəbbüsümüz hesab edirəm ki, əslində bütövlükdə bu, bütün bu güclərin hamısının ayaqlanmasına bir təkan olacaq. Və erməni əslində bizim bütövlükdə Türk dünyasının Çində olan, ortasında olan bir bəladır, bir problemdir, bir yaradır və bu yaraya qarşı mücadilə etmək lazımdır. Bunlar olmayan vətənlərinin davasını edirlər. Biz isə həqiqətən olan, tarixən olan vətənimizin davasını etməliyik. Bu bizim haqqımızdır. Və inşallah ümid edirəm ki, bütün Azərbaycan xalqı bu məsələdə bir araya gələcək. Məlumat olmayanların da məlumat olacaq. Bayaq siz qeyd elədiniz, Türkiyədən, Anadolu'dan, bəli, həqiqətən Türkiyədən, Anadolu'dan, hətta Qazaxıstandan, Rusiyadan çox saylı, çox milli, bəlkə də milyonlarla Qərb Azərbaycan kökənli türklər var. Onlar da zaman-zaman bu məlumatları olacaq və bu prosesə qoşulacaq. Təqribən rəqəmlər müxtəlifdir, amma təqribən mən bir 5 milyon insan üzərində düşünürəm ki, oradan olan insanlar var və bunlar dünyanın bugünləri hər bir yerinə səpələniblər. Amerikadan tutmuş Orta Asiyaya qədər, Rusiyadan tutmuş Anadoluya qədər. Məsələni mən lokallaşdırmaq şəxsən istəməzdim. Bəylər, siz də təbii ki, bütöv Azərbaycansınız, sizin yanınızda da bunu cəsarətlə deyirəm ki, məsələni konkret Qərbi Azərbaycanlılarla məhdudlaşdırmaq istəmirəm. Amma hüquqi sənədlər ortaya qoyanda, məsələn, beynəlxalq təşkilatlar qarşısında mən hər zaman bu məsələ ilə bağlı danışanda deyirəm ki, Yasəmən xanım var, biz İsveç Xarici İşlər Nazirliyinə gedəndə onlar çox maraqla qarşıladılar ki, bura mənim kəndimdir, bu da mənim pasportumdur, mən Krasnoselski. Amma mən oraya gedə bilmirəm. Mən oraya gedə bilmirəm, onlara qeyri-adi gəldi. Necə ola bilər? Mal etnik bir ölkəyə çevrimlər Ermənistanı. Hətta dedilər ki, bizi niyə kimi bilmirdik ki, orada Türk yaşayır. Bilmirlər, geri söyləyən bilmirlər. Yəni, İsveç cəmiyyəti. Beynəlxalq cəmiyyətə çıxmaqdan ötürü bizim əlimizdə kifayət qədər hüquqi sənədlər olmalı. O cümlədən, 90-cı Fət Bey, özür istəyirəm. Xırda bir şey deyim də, bütün tarixi sənədlərə baxın. Bütün xəritələrə baxın. Bütün xəritələr. Yəni 50 il bundan əvvəl, 100 il bundan əvvəl, 150 il bundan əvvəl, 200 il bundan əvvəl olan bütün xəritələrdə İrəvan xanlığı var. Yəni bu... Etnik tərkib. Etnik tərkibi də var. Aydın məsələ, İrəvan xanlığında türklər yaşayıbdır. Əslində bu siyahi almalar var, rəsmi bəlgələr var, arxivlərdə bəlgələr var. 98%. Tamam. Amma sonradan ermənilər, malakanlar... Rusiya tərəfindən o bölgəyə köçürül düşsə, düşüb 96%, 94% və nəzərə alanda ki, 1828-dən 88-ə qədər mərhələlərlə türklər oradan sürgün olunurdu və öldürülürdü. Dünyadakı ermənilər ora köçürülür. Bir məqamı xüsusilə qeyd edeyim. Ermənilərin ora köçürülüb bir erməni dövləti yaradılmasını başa düşdüm. Deyək ki, hansı geopolitik maraqlarla qərb dövlətləri, Rusiya istəyir ki, burada bu müsəlman bölgəsində bir özünə bir porpos dövlət düzəltmək istəyir, bir qala düzəltmək istəyir. Amma burada yaşayan insanlar axı buradan qovulub, öldürülüb, köçürülüb, deportasiya olunub. Bu, dünya tarixində belə bir nümunə yoxdur ki, yəni bəzi xalqlar köçüblər, bir əraziyə köçüblər. Amma heç vaxt o yerli xalqı oradan qovmayıblar. Qov yerini öz dövlətlərini yaradır. Bəli, ola bilsin, asimilasiya ediblər, amma öldürməyiblər. Çıxardıb ölkənin dışına atmayıblar. Və təsəvvür edin ki, bu analoqu olmayan bir hadisədir. Yəni, 200 ildir dünyanın gözünün qarşısında bir vəhşilik baş verib, bütün bir millətin soyqırımı baş verib və bu günləri buna səs çıxardandan insanlar təəccüblənir ki, xeyr ola səsini çıxardır. Üzr istəyirəm. Yəni, əslində demək lazım idi ki, indiyə qədər niyə səsiniz çıxmayıb? İndiyə qədər niyə susmusunuz? Mən bir əlavə eləmək istəyirəm. O Qırım türklər məsələsini yəni, keçməmişdir. Yeri gəlmişkən bu Qırım türklərinin də sürgünün doğrudur. Saygıyla alırıq şəhidlərimizi həmin dönəmdə. Qərbi Azərbaycan məsələsini qaçqın cəmiyyəti çərçivəsindən artıq çıxıb və çıxarmaq lazımdır. Bu artıq milli məsələdir. Qərbi Azərbaycan məsələsi hökumətin qurduğu qaçqınlar cəmiyyətinin bir davası və bir predmeti idi. Qaçqınlar cəmiyyəti yenə də yerində qalsın hökumət və qaçqınların sosial problemləri ilə məşğul olsun. Qərbi Azərbaycan mühacir hökuməti dövlətdir və siyasi bir təşkilatdır. Artıq milli müstəviyyə çıxıb, tamam mı? Milli müstəviyyə çıxıb. Qaçqınlar cəmiyyəti yenə də öz işindən məşğul olsun. Biz rəqib deyilik. Əksinə, qaçqınlar cəmiyyəti bu hökumətin içində fəaliyyət göstərərək bu hökumətə çox böyük sənədləşmə, o pasport məsələlərində yardımcı ola bilər. Bu bir.
Bu baxımdan Əziz Əliyev də başlanğıcda necə qarşılayıb, bu önəmli deyil. Əzələşmə. Bu elə də önəmli deyil. Siz qeyd etdiniz ki, bəzi birdən-birə çıxdı və etirazlar oldu. Rüfət bəy, Əbülfəz Elçi bəy prezident olduğu dövrdə bütün Azərbaycan deyəndə cəmiyyət onu rahatlıqla qəbul edə bilmirdi. Və mən 1995-ci illərdə bütün Azərbaycan hərəkatını qurduqda cəmiyyət yenə də məni rahat qəbul etmirdi. Hər kəs mənə etiraz edirdi. Hətta mən xalq cəbhəsinin üzvü idi. Baxacaq, mənə öz təşkilatım belə etiraz edirdi. Baxmayaraq ki, prezident, xalq cəbhəsinin lideri prezident ən yüksək kürsülərdən deyirdi. Cəmiyyət qəbul etmirdi, partiyalar qəbul etmirdi. Amma zaman-zaman siyasi düşüncə, tarix düşüncəsi olğunlaşdıqsa, bu gün artıq Azərbaycanda bir bütün Azərbaycan davası var. Güneyli, Quzeyli, 50 milyon türkü təmsil edən bir hərəkat var, bir dava var. Bu davanın kitabları var, liderləri var, təşkilatı var, aydın strategiyası var. Və Qərbi Azərbaycan mühacir hökuməti də əslində məhz o davaya liderlik etmək və bizim Ermənistandakı torpaqlarımıza ərazi iddiası irəli sürmək, oradakı Ermənistan vətəndaşı olan türklərin statusunu müzakirəyə, gündəmə gətirmək və beynəlxalq problemə çevirmək, bu bizim işimizdir. Və biz bu işləri gördüksə, artıq o etiraz edən qoşulacaq və ya da inanmayan insanlar da bizə qoşulacaq. Bu iş görülməlidir, geri çəkilmək mümkün deyil. Və bir məsələn deyil. Biz nə etməliyik Qaçqınlar Cəmiyyəti ilə bir yerdə? Artıq Azərbaycanda Ermənistan vətəndaşı olan şəxslərə ikili vətəndaşlıq. Həm Ermənistan vətəndaşlığı... Azərbaycanda belə qanun yoxdur vətəndaşlıq. Amma o qanunu qəbul etmək lazımdır. Əgər biz istəyiriksə ki, bu xalqın, millətin davasına çevrilsin, Ermənistan vətəndaşı olan şəxslərə həm də Azərbaycan vətəndaşı. Yəni bizim Ermənistan vətəndaşlığımız... Etiraf olunmalı. Rüfət Bey, bu məsələdə mən bir aydınlıq gətirəcəm sizə. Hökumət tərəfinə bir sual vermək istəyirəm sizə. Qərbi Azərbaycan İrəvan parlamentinin yaradılması zərurəti, indi verilişin əvvəlində mən bu sualla verdim, həm də ona görə ortaya çıxdı ki, biz son 30 ildə repatriasiya, yəni qaçqın statusuna repatriasiya edilməyi həyata keçirə bilmək. Qəbul edək ki, hökumətin siyasətində yanlışlıqlar var, səhvlər var. Bu zərurət ondan yarandı ki, bizim ümumiyyətlə, bir millət olaraq da hər zaman preventivlik mahiyyətimizdə olur. Heç zaman, hər zaman gözləmiş ki, bizə qarşı hücum olsun, ondan sonra biz hərəkət edirik. Biz Ermənistandan 88-90, 48-53, ondan sonra 50-ci illərdə yenə davam elədi. Ondan əvvəlki dönəmlərdə də olub, yəni 100 il bundan öncə də olub. Həmin qaçqınların, belə deyək, bax, bu gün artıq mən qaçqın ifadəsinə qarşıyam. O qaçqınların repatriasiya olunması üçün, öz doğma yurtlarının qayıtması üçün kifayət qədər addım atılmadı ki, bugün həmin o zərurət də olub. Doğrudur. Mən nəyi soruşmaq istəyirəm? Bax, indi bir qrup insan qalxıb ayağa, istəyir ki, öz doğma atababa yurtlarına qayıtmaqdan ötürü o məşhur bir fars misalı da var, bir ölmə məcburiyyət ki, qızdırmaya razı olsun. Bunun sonunda öz atababa yurdlarda qayıtmaq dayanır da, bunun elə deyilmi? İndi belə bir fikir var, nəyə görə mən Əziz Bəydən də misal gətirdim? Bir qrup deyir ki, buna hakimiyyət yaradır, bir qrup deyir ki, hakimiyyətin silahlarına ziddir. Niyə belə çəlişkilər var, paradoksallar var? Mən icazə versə buna aydınlıq gətirəyim, bu xalq yaradır. Bu, xalqın içindən gələn bir ideyadır. Ona görə də inanıram ki, bu ideya yeriyəcək, reallaşacaq və inşallah bir gün gerçəkliyə çevriləcək. Bu ideyanın önəmli tərəfi nədir? Bu, vətənlə bağlıdır. Vətənin əhəmiyyətli bir hissəsi ilə bağlıdır. Ona görə də bu, dediyim kimi, yalnız Qərbi Azərbaycanın deyil, bütün Azərbaycan xalqının problemidir, qayğısıdır, hədəfidir və yürüyəcək. İkinci, bu ideya iqtidarın, müxalifətin deyil. Xalqındır. Və əslində, mən hesab edirəm ki, bu məsələdə iqtidarlı, müxalifətli, ictimai təşkilatlı hamısı bu məsələyə dəstək verməlidir və yəqin ki, verəcəklərdir.
Bu bütövlükdə xalqın problemidir və yalnız Azərbaycanın problemi deyil. Bu, həm də burada Türkiyə dövləti bu məsələyə dəstək verməlidir və inanıram ki, verəcəkdir. Bu, bütövlükdə Türk dünyasının problemidir. Hesab edirəm ki, bu vaxtı ilə o 100 minlərlə insan ki, Orta Asiya, Qazaxıstana, başqa ölkələrə köçürülüb, həmin dövlətlər də bir gün bu ideyaya dəstək verməlidir. Çünki bugün onların vətəndaşı olan insanlar vaxtı ilə bu torpaqdan köçürülmüş, qovulmuş insanlar idi. O ki, qaldı bu məsələyə qarşı indiyə qədər niyə təpki olmuyor, belə məsələlər var. Bir şey etiraf eləmək lazımdır. 200 ildir Cənubi Qafqazın operatoru ermənilərdir. Rusiyanın vaxtı ilə Cənubi Qafqaza gəlməsinə onlar bələdçilik ediblər. Bəli. Onlar gediblər Rus çarlarının yanına. Erməni kilisəsi bugünə qədər millətin atası funksiyasını yerinə yetirir. Bir milli birliyin, milli düşüncənin, milli məfkurənin məbədidir. Və oradan onlar belə də ilhamlanırlar, elmləndirirlər, marifləndirirlər, ideyalar verilir, siyasət verilir. Ona görə də bəzən milli məsələ dövlətdən də üstə durur. Bəli. Yəni o erməni kilisəsi bir gün erməni dövləti qurdu. Bugün bütün dünyada erməni diasporunu qurur və onların fəaliyyətini koordinasiya edir. Və ona görə də böyük Ermənistan ideyası addım-addım yeriyir. Yəni, bu kontekstdən baxanda, əslində bu illər ərzində məhz ona görə Azərbaycanda bir ideyaya qarşı bir şey deyilməyibdir ki, bu 200 ildir Cənubi Qafqazın operatoru olan ermənilər onu önləyiblər. Bir formada, görünən və görünməyən formada bizim ona mani olmamızın qarşısını alıblar. Üstüsünə deyil, onlar bugün Rusiya dövlətinin içində işləyirlərsə, Rus dövlətinin siyasətinə, xarici siyasətinə təsir edirlərsə, onlar Azərbaycan dövlətinin də siyasətinə təsir ediblər. Uzağa gedirsiniz, 20-ci əsri götürün, bütün 20-ci əsr, 30-cu illər, 40-cı illər Azərbaycan ziyalıları öldürülüb, güllələnib. 20 il. Bunun hamısını erməni gizli dövlət edib, erməni dərin dövlətinin birbaşa barmaq olub. Və bugünə qədər də mən istisna etmirəm ki, yenə həmin barmaq hansısa formada bu proseslərə tənzim edir. Və bugün əslində onları narahat edən budur ki, bunlar bir də ayılıb gördülər ki, Azərbaycan xalqı başladı. Əslində onların planı ilə burada heç bir müqavimət olmamalı idi. Onlar yavaş-yavaş gəlməli idilər, biz də yavaş-yavaş çəkilməli idik. İndi Qarabağı həzm ediblər, birazdan Gəncəni tutacaqlar, sonra Naxçıvanı tutacaqlar. Bir gün də deyəcəklər ki, üzməyi öyrənin, Xəzərdən keçin gedin. Bura bizimdir. Üzr istəyirəm. Yəni Azərbaycan xalqının, Azərbaycan türklərinin bu gün özünün iradə ortaya qoyması, milli iradə ortaya qoyaraq Erməniyə dur deməsi və Qarabağ Azərbaycan Respublikası yaratması əslində onların bütün planlarını pozur və mən inanıram ki, biz uğur qazanacağıq. Təşəkkürlər və verilişimizin sonuna gəlib çatdıq. Mən istəyərdim sonda hər ikinizdən, xüsusilə Yasəmən xanımın zamanı daha çox qalıb, görüləcək işlər haqqında sizdən soruşun. Nə ediləcək, nə etmək nəzərdə tutulub yaxın perspektivdə? Və təbii ki, Əli bəyində buna əlavələr olacaq. Birincisi, bu Ermənistan dövlətinin sərhədlərinə baxaq. Güney Azərbaycan, İran deyir işdə, Güney Azərbaycan, Quzey Azərbaycan, Gürcüstan. Bu Ermənistan dövləti türklərlə və Türkiyə. Gürcüstanda da Borçalı hissədəsidir. Borçalı hissəsi. Bu Ermənistan dövləti türklərlə əhatə olunub. Bu bir anklavdır əslində, bu dövlət deyil. Bu birinci fakt. İkincisi, nə etməliyik? Biz ermənilərin əlindən torpaqlarımızı alacaq. Daha bəsdir. Biz bu anklavda öz türk statusumuzu bərpa edəcək və ermənilərin əlindən torpaqlarımızı alacaq və onları susturacaq. Mən ermənilərə qarşı həm diplomatik səviyyədə, həm diaspor səviyyəsində, həm dövlət səviyyəsində, həm xalq səviyyəsində savaşın tərəfindəyəm. Mənim bir dənə həmişə şüarım var. Asalaya qarşı difai, Nemezisə qarşı Nemezis. Biz nə edəcəyik? Sərksiyanı, Köçəryanı, Zori Balayanı hərbi cinayətkar kimi beynəlxalq hərbi tribunala verəcək. Bu, Qərb Azərbaycan hökumətinin bir nömrəli işi olacaq. Çünki onlar özləri Xocalı faciəsini törədən və Qarabağda türkləri qarşı soyqırım uğradan şəxslərdir. Biz onları hərbi tribunala verəcək. Biz Azərbaycan diasporunu güclənməsinə çalışacaq. Bu hökumətlə diaspor birləşərək dünyadakı bütün erməniləri işğalçı, terrorist, qatil və olduğunu dünyaya sübut edəcək. Bununla yanaşı, biz Ermənistandakı türklərin statusu məsələsini beynəlxalq təşkilatlar qarşısına qaldıracaq. Bununla yanaşı, həmin indiyə qədər Ermənistan vətəndaşı olan türklərin Azərbaycanda ikili vətəndaşlıq məsələsini, Azərbaycan parlamentində qaldırılması məsələsini gündəmə gətirəcək və çalışacaq olaraq ikili vətəndaşlıq verilsin. Eyni zamanda biz ermənilərin 200 ildə millətimizə qarşı işlədiyi bütün cinayətləri bütün dünya dövlətlərinə çatdıracaq və biz bölgəyə yeni geosiyasi bir vəziyyət gətiririk. Nədir?
Qərbi Azərbaycan mühacir hökumətinin yaradılması Qarabağ siyasətinin dəyişməsinə səbəb olacaq. ATƏT-in Minsk qrupunun fəaliyyətində yeni dönüşün yaranmasına səbəb olacaq. Minsk qrupunun indiyə qədər təklif etdiyi bütün layihələrdə Ermənistandakı türklərin statusu həmin layihələrdə sənədlərə qeyd olunmayıb, artıq dəngə politikası deyirəm mən. Yəni simmetrik bir danışıqlar masasına oturtmaq lazımdır erməniləri və ATƏT-in Minsk qrupu həmsədirlərini. Nədir? Nə yaranacaq? Qərbi Azərbaycan mühacir hökumətinin fəaliyyəti ilə nəhayət ki, siyasətə o məsələ daxil olacaq ki, Ermənistanda ermənilərə hansı status veriləcəksə, Ermənistandakı türklərə də həmin status veriləcək. Evet. Ermənilər türklərdən üstün, nə etnos deyil, nə irq deyil. Və bir son sözüm, Asalaya qarşı difai, Nemezisə qarşı Nemezis. Biraz beynəlxalq konvensiyalara qarşı. Sizin beynəlxalq konvensiyada hüquq dediyiniz, nə beynəlxalq konvensiyada? Nə beynəlxalq hüquqda. Baxmayaraq ki, BMT-nin də neçə qətnaməsi. Mən o məsələyə bir aydınlıq gətirim. Bəli, hüquqşünasdır. Mən öz vətəndaş mövqeyimi deyirəm. Bəs beynəlxalq konvensiya və hüquqlar dünyanın gözü qarşısında, Xocalı soyqırımına niyə sustu, niyə dözdü? Doğru. Bəs niyə Zori Balayan hələ də yaşayır? Siz haqlısınız. Baxın, Zori Balayanın başına pul qoyacaq, pul qoyulmalıdır. O üç cinayətkarın başına pul qoyub, onlar öldürməlidir. Bəs beynəlxalq ümumiyyətlə, Qərbi Azərbaycanda yerli xalqın sürgün olunması və soyqırma uğradılaraq, təmizlənərək orada erməni dövlətinin qurulması özü beynəlxalq konvensiyalara ziddir. Əgər ziddirsə, beynəlxalq konvensiyaları niyə ermənilərə şamil olunmur da bizə şamil olunur? Mən bir məsələyə inanıram. Dünyada güc deyilən, milli güc deyilən bir anlayış var. Millət güclü olursa öz haqqını tanıyır və beynəlxalq konvensiyalarla da onda uzlaşa bilir. Hələ heç beynəlxalq konvensiyalar bizi deyil, erməniləri müdafiə edir. Bəs onda ədalət pozulmur? Yasəm xanım, sizlə tam razıyam. Sadəcə olaraq, Qərbi Azərbaycan, mən bu məsələyə bir aydınlıq gətirirdim. Əgər respublikası yaradılırsa və beynəlxalq səviyyədə bunun hüququn subyektinə çevirmək istəyiriksə, o zaman Asala və Nemezisi söylədi. Son sözümü deyim. Bizim əleyhimiz olur, o baxımdan deyirəm. Yox, biz onu ictimailəşdirəcəyik. Əleyhimiz olmayacaq. Amerikan prezidenti Bin Laden-ə, Rusiya prezidenti tutaq ki, Çeçin qəhrəmanlarının başına pul qoyurdu. Bəs niyə Amerika Orta Doğuda o vuruşan o hərbi dəstələrin liderlərin başına pul qoyurdu və onları tutdu da güllələdi. Necə olur ki? Bu ayrı mövzudur. Baxın, baxın gördünüz mü o tezisinizə qarşı millərə ağır tez gətirdilər. Yox, hüquq müstəvisinə cavab verir. Bəli, niyə Amerikonda beynəlxalq qanunlar Amerikanın işləmir? Məsələ oradadır ki, beynəlxalq hüququn deməli 10 mühüm prinsipi var. Mən də onu sadalif vaxtınızı almaq istəmirəm. Amma bizim vəziyyətimizdə bizə aid deyək ki, xalqların hüquq bərabərliyi və öz müqəddəratını həll etməsi prinsipi var. Bugün ermənilər deyirlər ki, Dağlıq Qarabağda yaşayan ermənilər öz müqəddəratlarını həll edirlər. Biz də təbii ki, beynəlxalq hüquqa istinad edən deyirik ki, erməni xalqı öz müqəddəratını həll edib Ermənistan dövlətini qurub. İkinci bir erməni dövlətini qurmaq həmin beynəlxalq prinsipə haykırıdır, ziddir. Ancaq bunlar deyirlər ki, xeyr, Dağlıq Qarabağı ermənilər orada yaşayan erməni xalqı alıb. İndi Ermənistandan qovulan milyonlarla Qərbi Azərbaycan türkünün öz müqəddəratını həll etmək hüququ var. Bəli. Bugün həmin xalq başlayıb artıq öz müqəddəratını həll etməyə. Bəli, Yasəmən xanımın dediyi kimi də xalqların hüquq bərabərliyi. Nədən mənim oradakı hüquqlarım pozulmalı idi? Yaxud mənim xalqımın, ya ki, 200 ildə oradan qovulan milyonlarla Azərbaycan türkünün hüquqları pozulub, amma ermənilər isə bu günlər Qarabağda 100 mindən də az olan bir icmanın hüquqlarının müdafiəsini edir. Ona görə də hesab edirəm ki, bu beynəlxalq hüquqla da biz haqlıyıq. Bir məsələni soruşmuşdunuz ki, qarşıda duran məsələlər. Mən hesab edirəm ki, tədricən bu təşkilatlanma işi genişlənəcək. Çox böyük ehtimalla o bütün Qərbi Azərbaycandan olan bütün əraziləri, mahalları əhatə edəcəkdir. Və ora indi bu işə başlayan insanlar həqiqətən çox yaxşı işlər görürlər. Amma mən əminəm ki, daha böyük işləri görmək üçün daha böyük insanlara gücə ehtiyac var. O işlər gedir, artıq ilkin olaraq başlayıbdır və əslində o icma, Qərbi Azərbaycan icması bütövlükdə bu prosesə qatılacaq. Və
yəqin ki, inşallah yaxın vaxtlarda artıq Qərbi Azərbaycan Respublikasının parlamentinin və hökumətinin, təbii ki, əllədik bu mühacirətdə olan parlamentin və hökumətin formalaşması istiqamətində işlər gedəcəkdir. Və Yasəmən xanım da qeyd etdiyi kimi, bizim əslində saxta tarix yaratmağa ehtiyacımız yoxdur. Gerçək tarix bizim tərəfimizdədir. Orada minlərlə toponimlər var. Tarixi torpaqlar bizim var, kəndlər var, evlərimiz var. Bəli, bizim orada bir canlı tariximiz var ki, oralar bizə məxsusdur. Ancaq bunların da bir sənət formasına gətirilməsi, xüsusilə İrəvan xanlığının tarixinin, bütöv tarixinin yəni mütəxəssislər tərəfindən hazırlanması, dünya birliyinə yayılması və əlbəttə biz əslində beynəlxalq müstəvidə də tanınmağa qərarlıyıq. İndi bunu müzakirə edəcəyik. Təqiqən ki, addım-addım o istiqamətdə olacaq ki, biz çalışacağıq ki, beynəlxalq müstəviyə çıxaq və digər dövlətlərin də Qərbi Azərbaycan Respublikasının tanınması istiqamətində müəyyən işlər aparaq. Təşəkkürlər, əlbəttə. Çox təşəkkür edirəm. Mən verilişimizin sonuna gəlib çatdım. Sonunda yenə Yasəmən xanımın dediyinə fokuslanmaq istəyirəm fikrimi ki, bu yenidən millətimizin beynəlxalq hüquq çərçivəsində, hüququn bizə imkan verdiyi prinsiplər çərçivəsində ortaya qoyduğu bir təşəbbüsdür. Əgər bu təşəbbüs də beynəlxalq ictimaiyyət tərəfindən dəstəklənməzsə, onda təbii ki, Yasəmən xanım dediyində haqqı var və millət yenə də hüquq yolunu qoyub, həmin yolları çizəcək. Rüfət bəy, biz o həqiqətləri beynəlxalq ictimaiyyətə çatdıranda onlar bizi dəstəkləyəcək. Bəli, inşallah. Çox təşəkkür edirəm hər ikinizə. Nəzərdə çatdıram ki, bugün biz Qərbi Azərbaycan parlamentinin, yəni İrəvan parlamenti, İrəvan Respublikasının inşallah parlamenti və hökuməti də formalaşacaq. Yaranması zərurətindən danışdıq, onun hədəflərindən danışdıq. Bu respublikanın bu düşüncəni ortaya gətirən səbəblər haqqında danışdıq. Təbii ki, problemlər haqqında danışdıq. Verilişimizin qonaqları Azərbaycanda Demokratik Dəyişim Platformasının rəhbəri, həm mülkünas, politoloq Əli Mustafayev və bütün Azərbaycan Hərəkatının sədri, filosof, alim Yasəmən Qarqoyunlu idi. Sağ olun, sağ olun. Sağ olun.